Salam əziz tamaşaçılar, bu günləri Dodo TV Astara'nın fənzi Kakaluz kəndindədir. Bizim Tatarstandan gələn jurnalist qardaşımız Emin Ramazanova bugün getirmişəm ki, burada olan, bizim çöldə olan muzeyi və içəridə Kakaluz kəndinin buradakı olan muzeyi çəksin. Tərbiyə xanım nətər burada öz zəhməti ilə yığdığı eksponatları göstərsin. Hal-hazırda təndir qalanır, göstərin ona zəhmət təndir qalanır, bacımı təndir qalanır və orada rəngi hazırlanılıb, samavarda, çay qoyulub və bizim adət-ənələrimiz xaricdən gələn Tatarstan Respublikasından gələn qardaşımıza Talış xalqının adət-ənənəsinin necə olur, nə tərbiyələr, necə içirlər, necə onların keçmişdən olan adət-ənələri bu balacı, hətta deyərdim çöl müzeyindən görünək olar. Burada görürük ki, bizdə nələr yox. Bir-bir burada göstərə bilərik ki, əl daşları var. Burada bunu toxumağın göstərir ki, qardaşımız üçün maraqlı idi ki, nə tərbiyə buradan toxumaq lazım. Bizi bir nəfər gəlib göstərək ki, bunu necə toxuyorlar. O da nəhrədən, necə bizdə ayranı necə burada ayran edirlər, onu göstərəcəklər. Sonra gəlin bura. Necə burada əl daşından, buğdanı götürürlər. Dəyirman daşıdır da. Buradan sonra gəlin yaxına. Bir ay gəlmək kəndi donatlar. Bunları burada. Hətta göstərəm, Emin Ramazanov, baxın, onun üçün də maraqlıdır, təndir necə qalanılır və çörək bişirilir. Hətta bu təndirdə birinci, artıq cücəmiz hazır olub bir cücəmiz. Oldu. Baxın, burada istidir, əl bura bilmirəm, çünki indi götürülür. Ləvəngi cücədir. Burada balaca kiyəsədir, gəlin bura, burada qazan. Bu birinci vətən müharibəsinin yadigarıdır. Bu birinci vətən müharibəsinin yadigarıdır, eləmi? Tomanik doldu, bu çəksin. Hə, buradakı, hə, görürsünüz mü, mənəm köməyimə gəldi. Bu bizim şah əsərimiz ləvəngidir. Qızlar bu dəqiqə gəlin olur. Bu samavar da hazırdır, istidir. Hazırdır, çayımız da hazırdır, dəmlər hazırdır. Bu isə bizim, necə, bu bizim məcməkdim istəndir. Bax, bu da çox bir maraqlı bir şeydir ki, mənim üzü gözəldir, balacadır. Salam əleyküm, necəsiniz? Bu da dingdir. Hansı ki, burada göstərin içəridə. Göstərilir. Bax, beləcə. Bu günləri biz, Kakaluz kəndindəyik, biz burada olmuşuq bir dəfə. Gözəldir, bu lampanı da göstərin. Görürsünüz necə gözəldir. Bir müddət keçəcək, indi artıq evlərdə elektron lampalardan istifadə edilir. Bunlar get-gedə hamısı unudulur. Əzizlərim, bugün biz gözəl bizim Azərbaycanımızın dilbər güşəsi olan Astara rayonunun Kakaluz kəndindəyik ki, neçə illər bizim Fərbiyə xanımın bütün böyük bir zəhməti hesabına bunlar yığılıb hazırlamışdır. Bu xanım hələ də durmur. Xidmət edir, dayanmadan gödək göstərək, onların da gizlicə şəkil edir. Onun da adı Ding. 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 Nazirəsi Ding. Ding. Oçı bir ad. Qaq davno bu edə sızdəri? Haçan bunu yaratmışsınız? Neçə il olar? İkinci ildir buranı yaratmışsınız. Amma içəridə böyük bir eksponatımız içəridə. İndi 5 minə yaxın eksponatımız. Orada 5 minə. Bu heç, bunun 1-2 il müddəsində bura yaradılır. Onlar da sonra göstərəcəyik. Sizin adınız necədir, qaq bacamış? Fərbiyə Şabanova. Fərbiyə Şabanova. Birdən kimsə qonaq istəsə gəlmək Tatarstandan, Rusiyadan. Fərbiyə Şabanova. Bəli, sizdə gedir. Astara rayonu, Kakaluz kəndi. Buyurun, gəlin. Fərbiyə Şabanova. Şabanova. Onun qızı biri fizika müəlliməsidir. Biri qrafikdir. Biri rəssamdır. Bir hissə isə. Basma, basma, dağları saraldı yarpaları. Basma, basma, dağları saraldı yarpaları. Gəzinti, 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 basma, basma, dağları saraldı yarpaları.
Əmər mülkəti gəti, basma basma dağları saraldı yarpaqları. Qızılı sümbüllərdən basma basma dağları saraldı yarpaqları. Yara soğuk gönderdi, basma basma dağları saraldı yarpağları. Basma basma dağları saraldı yarpağları. Basma basma dağları saraldı yarpağları. Ay ki ne çömeçeşim, şavak tükü beçeşim. Ay ki ne çömeçeşim, şavak tükü beçeşim. Eve sor ki ne umar, tınan boçumu heşi. Eve sor ki ne umar, tınan boçumu heşi. Aman Allah'ım, çömeçeşim. Çömeçeşim, şavak tükü beçeşim. Nehrem gel, nehrem gel. Yağı mermer taşıyacak, ayranı göz yaşayacak. Nehrem gel, nehrem gel. Ayranı göz yaşayacak. Yağı mermer taşıyacak. Nehrem gel, nehrem gel. Ayranı göz yaşayacak. Yağı mermer taşıyacak. Nehrem gel, nehrem gel. Yağı mermer taşıyacak. Ayranı göz yaşayacak. Nehrem gel, nehrem gel. Ayranı göz yaşayacak. Yağı mermer taşıyacak. Qardaşımız burada tamam toxuyur, bacım orada nehrə çalır. Bir digər də burada bizim adətimizlə əlaqədar çörək yapılır. Amma buna baxmayaraq rəvəngimiz də hazır. Samavar da burada dəmdə qaynayır. Bizim gözəl... Buranın mədəniyyətimizi, bizim folklorumuzu, bizim tariximizi, bizim adətlərimizi istəyirik ki, çatdırmaq. Bu video, yəni ki, bizim dostlarımız Rusiyada yaşayan bizim Azərbaycanlılar, millətdaşlar, hansı kənarlar arası alətəndən yaşayırlar ki, bunları bir vətən hissi ilə, bunları bir vətən ruhu ilə, hissəsi ilə qoy onları görsünlər və biz də bunları Azərbaycandan, Astaradan sağ göndəririk. Çünki bu videonu onlar üçün çox önəmlidir, bir qızıl kimidir. Yəni, hal-hazırda biz Azərbaycanda yaşayan xalqların, nümayəndələrin, xalqların əbədi, yəni bu folklorumuzu qorumalıyıq. Zaman ötür gedir, amma bu bizim tariximizdir. Bəli. Həsiri basma okuyun qısa. Həsiri basma dolan gəl, dolayı gəl, dolayı. Həsiri basma dolan gəl, süpürmüşəm sarayı. Həsiri basma dolan gəl, qutarmağa az qalıb, gözlərim təzə ayı, hey! Qalanım mən hörümdə. Bir-bir bəndə vurma Həsri basma dolan gəl Dolan gələn dolayı Həsri basma dolan gəl Dostlümüşəm sarayı Həsri basma dolan gəl Qutarmağa az qalıb Gözlərəm təzə ayı Gəl səni mən hörümə Bir-bir bəndə vurma Gəl səni mən hörümə Bir-bir bəndə vurma Həsri basma dolan gəl, dolan gəlim dolayı Həsri basma dolan gəl, həsri basma dolan gəl Dolayı gəl, dolayı Həsri basma dolan gəl Bu yaxşı Nə gözəl, nə qəşək Bu mahnı var, var, qədimidir bu Nə gözəl, bəli Hələ rəqs baxam, nə haqsın? Hələ rəqs baxam, qəşəngət uşaqına danışacaqsın da, yox? Yox, yox, heç bu adətən. Ha, bu, nə, əsabəsən, həsri basın. Haqlar şey bu, tənə bu. Məsəl üçün, batını qələb müəllimə basamış ki, abi. Aha, mənim üçün bəstəliyim. Nə ediyor? Çiçəyə, xoşunə, sinə, rönginə, dunaş, nə dunun? Haa, rönginə, dunaş. Bir boşluğu nə dunun? Ha, başlıq. Ne, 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 Ataçımı cüniş, damarı hüniş, sari nehiniş, az baştır bun. Hırşine sineş, rongine dunar, muzeke kineş, az baştır bun. Eşkırsı ravuş, bu mordum ne vuş, sadar didavuş, az baştır bun.
Cum bile, cum. Ne boş, pomardım ne boş, sadar dida bu, az başta. Cum, cum aşina böyle, vesar var, cum o azize böyle. O koy bana haş vuti ay. Ha? Paridanim, paridamaz. Hama kasi dordagami, teşta şoy şoy haridamaz. Nu mustavuni tatis ay, nami nami saridamaz. Akine tani babardim. Aşkına salyum bakardim. Akine tani babardim. Taştana sanım bakardim. Hanım bakardım, muştanı hanım bakardım. Bir kız takıdım çiçe, hem gülü kusakineye, gülü bondi orada gülü süte piçe. Hocu diyakordamın abi bindamın, bayi gülü mahne hondamın. Hakine teni babardım, muştanı beyum bakardım. Hakine teni babardım, muştanı beyum bakardım. Muştanı hanım, muştanı hanım, muştanı hanım bakardım. Basta dostunuz kıynen o ay. Vay yolatınış başta ton takorda. Sen nüba çamanı zindan. Vay gülü mahne honda. Akine teni babarde. Muştanı hanım bakarde. Akine teni babarde. Muştanı hanım bakarde. Muştanı hanım, muştanı hanım, muştanı hanım bakarde. Muştanı hanım, muştanı hanım, muştanı hanım bakarde. Ha, va, xudu başıma qıvvat bu da. Xudu başıma xəşəcünü bu da, şinə boy. Mən icazə verəcəydi. Ahad Muxtarın şeirindən bir. Utaş beşi da, bacaman na, dıla da tar sumunni. Boy qatı da rurizun, cuna da lar sumunni. Zülün barşa beşi da, çaşa da ar sumunni. Haxıra da qıvun şedamun, qırya çəma xun edəy, ama tuluşunimun. Ama bor zabondi harcımın, ama yula dayı soy bimun, ama kubra da o kukordamun, ama çavra soy bimun. Ben de angılimun, yandı cunimun, yandı cigarimun, gırya çama hunaday, ama turuşunimun. Hiç vakti, ama turuşunimun, hiç vakti bu milleti kulada peştarışta bir bunimun, gırya çama hunaday, ama turuşunimun. Utaş peşi da bacamana, dılada torsumuni. Vay gataşı rurizm, cunada lazımını. Utaş peşi da bacamana, dılada torsumuni. Vay gataşı rurizm, cunada lazımını. Zülüm barşa beşu, çaşada arsımını. Akhirada gıbun şedamın, gırya çama hunaday, ama toluşunimun. Gırya çama hunaday, ama toluşunimun. Hiç vakti babi bacar yürüşünimun. Gırya çama hunaday, ama toluşunimun. Cum milleti külada, peştarışta bunimun. Gırya çama hunaday, ama toluşunimun. Ama toluşunimun, ama toluşunimun. Bye.
Kudaya başlıyor. Fizika müəlliməsini sizinle yakından tanıştırdım. Aşkım uyuyun, aşkım gel tamam mı? Çünkü bu hanımı büyüdən Fərviyə xanımdır. Fərvanə xanımı da mən tanıyam. Sizden Erminə? Natavan xanımdır. Çok istedim Natavan xanımla yakından tanıştırdım. O da mənə bugün qismət oldu. Haqqınızı halal edin. Belki de sizlere çekilen, ayrılan vaxtı Fərviyə xanım bize həsr edib. Azərbaycanımıza həsr edib. İçeride 5000 manatlıq eksponat var. Keçen il yay olmağına bakmayarak mən bütün eksponatları saxlayabilmişim. Bugünlerde qonaq geldi. Mən məhz onu Fərviyə xanımın yanına getirdim ki, çünkü Rusiyadan görəcəklər bunu. Hatta bilirim ki, Fərvanə xanım da sevinəcək. Əzizlərim, bugünleri 12 Eylül 2022-ci il. Dodo TV sizlerin xidmətindədir. Hoşça kalın, biz getdik öbür işlerimizi görməyə. Sağ olun. Çünkü çan kapık. 30 köpeği. 30 köpeği, öyle mi?
Axta haşisa da dumba da. İndi mənə bir dənə də göstərin. İndi mənə də göstərin ki bir dənə etat. Onu əllə necə dərirlər? Bir obursundan eləyək deyib ki, çox olan yerdəki, hə, əllə elə. Amma biz bilirik ki, bax belə, onu may ayında belə götürürlər, bir belə şəkilləri elə, az götürür. Buket üçün. Buket üçün. Mənim üçün maraqlıdır, buket çayı necə yığırsınız? Məsələm üçün də, biz, mən eşitmişim ki, buket çayı olur. Buket belə. Gözləyin bir dəqiqə. Ha. O buket çayı, elə mi? Hansı vaxt yığılır o? Umayda yığılır. Elə mi? Bəli. Burada fabrikler işleyir de bura verirsiniz, Kijaba'da verirsiniz fabrika? Fabrikada var, orada. Ha, hansı? Oraya da veririk, fabrik, burada, bu fabrikada idi. Kilosunu 30 qəpiydən? Ha, biz, bizden 30 götürürler de, tahlalardan 30 qəpiyə götürürler. Nesan ki, bu günler ne kadar pul eləyir 120 kilo eləyəndə? 120 kilo, 100 kilo eləyir 30 manat. Ha, günə qədər 30-35 manat kazanırsan. Ha, mən kömək olsa, kömək olmasa bir 50 kilo günlə darım bir dənə olur. Ha, özünüz burada hansı kətdənsiz? Kijabadan. Kijabadansınız, nə gözəl. Hala bir neçin hop, şimdi hadi boşuma mı? Bak şöyle lan kum. Hala bu ana. Bes bu nedir burada ana? Ha bu. Yo, baba bu bu. O çayın tohumu. Ha, onlar götürün. O çayın tohumu. Ben bir iki defa da görürüm. Bir çayın tohumu olur. Bəs mən o şipil kimi bilir. Onun tohumu. O qalır, qaralır. Tohumu basırırıq. Torpağa çay tohumu. Hı-hı. Bir günə təqribən nə qədər yığa bilirsiniz bir şoklar? 120 kilo deyir yığa bilirim. Kömək olsa? Kömək olsa 150 kilo, 250 kilo. Kömək. Tək adam yığır 50 kilo, 4 kilo. Hər gün. Это песня, которую я сочинила чайчи кызлар. На таушском языке я сама пою. Да? Да. Я очень хочу, чтобы меня сняли так, чтобы я мен дарила. Сейчас, мы там будем Salam aleyküm, hörmətli baş redaktor Toto qəzetin. Siz İradə xanım bugünləri nə iş görürsünüz burada? Bugün çay yığıram, çay. Bugün Asara rayonuna Kijaba kəndində çay yığıram. Hansı ki burada anadan olub doğulmuşam. Bəli. Amma Kijabada bir 14 yaşında olmuşam. Nə sözünüz var? Ben bugün çok hoşbaxtım ki, əzəllərimdən çay dərmişəm və özümüzün Çayabonakinə, tavuş dilində bəstələdiyimiz çay mahnısını indi özüm burada icra edirəm və bu zəhmətkeş xanımları görüb daha da çox sevinirəm. Və minnətdaram onların bu əl əməyinə görə ki, hansı ki gündə çalışırlar ki, 120-150 kilo pul yığsınlar çay ki, ona görə özlərinə bir
evlerine çörek pulu aparırız. Ne gider təqribən? 50-30-35 manat. 120 200 kilosu 30 qəpikdən 50-30 manat. 30 manat. Yəni bir adam 50 kilo 50 kilo yığırsa nə qədər verirlər ona? 15 manat. 15 manat. Bə çox belə ucuz bir şey olur. Amma ki buna görə yayın istəsə də qızmar yerin altında. Gəlir səhərdən axşama kimi eksinlər. Bəli, burada bütün günü olurlar. Öz ailəsi ilə, qızları ilə, gəlinləri ilə. Fakizə xanım da. Bəli. Fakizə xanım burada çalışır. Neçə ildir çayçılıqla məşğulsan anam? Mən də uşaqlıqdan. Balaca qız olmuşam. 4-cü sinifdən çayağına getmişəm. Gəlin də gəlmişəm bu kəntə elə, gəlmişəm həmişə işə gəlmişəm. Həmişə çayağmışam. Yorulmursan anam, səni bezdirmir. Bezdirsə də niyə? Dolanışıq pisdir, vəziyyət pisdir. Bitsə onun qiyməti 40-50 manatdır, necə olar? 1 kilo qan da 2 manat neçə köbüyədir. Neçə yaşın var anam? 64. Allah sənə can sağlığı versin. Neyim, məcbur qalmışam. Böyük oğlum institut qutarıb, o da burada çay dərir. Mənim, 3 dənə oğlum var, 3-ü də işdir. Bəs niyə görə bunu belə az götürürlər? Bir heç olsa bunun kilosunu bir 50 qəpiyə çıxır. Gəlinim müəllimədir, gəlib çay dərir. Dolanışıqa görə. Neynəsin, neynəsin, dolanışıq pisdir, vəziyyət pisdir, sənə bulma. Astaranın dolanmış yerdən çayıdır, sonra nəyiniz var ki, nəyinə dolanır xalq? Çay, bizdə bir dənə çaydır. Yenə orvadan gedir gəlləbata kartı yığmaya, piyələ yığmaya. Millət gedir bu yanlara. Burada bizdə bir dənə çay. Allah can sağlığı versin. Allah bizə güc versin. Kinə olun. Kinə olun. Xıdıq rövvət bu da. Əsə başıma baxsam, babi qəzət vadım başıma. Məlimə istə, ki, işman yüzüm ki, məlimə. Məlimə ailə var. Məlimə. İrada qəzətini verəsiniz. Neçə iqtar var burada? Başqa-başqa sahələr də burada belə, orada da başqa sahələr. Hər yerin yeri var da. Hər yerin Qoştinasova, Nasova, Azərbaycana. Bugün məxodimizdə qəstəf Vastarinskəm rayonu, Sivo. Silo Kijaba. Salamünaleyküm, siz haradasınız? Bir deyin ki, hansı yerdir, nə dərdir? Əstəmaşaçılar bugün əri, biz Asara rayonunun... Uca. Əsələ rayonu Kijaba kənd sovetliyindəyəm. Bugünləri bizim gözəl xanımlarla, gözəl bacılarla çay yığımını və onun sirlərini öyrəndik. May ayında onun bu ki çayı biçilir. İndi isə oraqla deyərdim, Çindən onu oraqla biçirlər tez-tez olsun. Gün ərzində əgər kömək varsa 150 kilo yığırlar, yoxsa bir 120 kilo yığırlar. O da onlar üçün edir. Kilosunu 30 qəpikdən olaraq bu əzəkdir. İndi bunlar bu çayı yığırlar, hava çıxacaq yenə. Bu çay yığırlar, fabrika təhvil verirlər. 45 gündən sonra bir dəfə də gətirərəm. 45 gündən sonra bir dəfə də gəlir. Bura gələcək. 45 gündən sonra 4 dəfə qədər. İl ərzində 4 dəfə yığım olur. Amma ən yaxşı buket çay may ayında olur. May ayın çayı. Bax deyirlər ona. Bax belə şuna bunun üstünə yaz. Buket çayı. Buket çayı olur belə. Aha. Onda bir dənə belə bir şey. Bəlkə sizin bu fotonun, bu videonun qəzetə havaq çıxacaq ki, onları verərsiniz. İnşallah Allahın köməkliyi ilə. Yəqin ki, avqust ayında bunlardan biri çıxacaq. İnternet səhifələrində verərsiniz. Yox, hə, avqusta da gələndə elə burada taxışar. Avqusta, onda avaq olsa, bu videonu görürsünüz. Avqusta gələndə qəzətdə Dodonun bu qadınlarla, sizlə bir yerdə şəkil düşsün bayraqdan bir yerdə. Amin, amin. Bir də mənim kitabım, Rezidin Məlmə xanımın adını. Gülyana, burada baxırsan, burada bir festivalı var.